benim için de. En tatlısı benim ben. En pişin ve tuşmazı. Hem de güzel benim ben. Benim al yengi balık. Adım nedir al balık. Hem bu değil benim ben. Ne yaxşı ki benim ben. Kırmızı düzenim yeğilen açsın canım. İçlerin lezzetle her an sağ olsun canım. Sen beni edersen, tuşmazı diliyersen ve beni yemezsen, sen tadımı bilmezsen. Adam benim doğaldı, yurdum ve meşe baktı. Benim tayım yok benim, vitaminim çok benim. Çay zübresinde başa. Çünkü çaya yoldaşım. Gezdiğim sarı döndü. Bir adım meyvelerin içinde. En tatlısı benim ben. Hem şirin hem tuşmaza. Hem de güzel benim ben. Benim al rengim balın. Adın nedir? Al balın. Ha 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 ha. Bunlar bir bak. Mən bütün həsələr səhvə verirəm. Mən evim bütün həsələrində olam. Bunların yüzünü növrəm. Mən bütün həsələrdə yiyirəm. Ey alma, nə növrəsən? Sən yaxşı olsan. Nə alma yox, al deyə qirək. Mən isə gözəl armudam. Yaxşı xasiyyətim var. Məni qıskandın yerlə. Həştəs şəfa dərdi davaya. Ey alma...